Zəhmət olmasa, mənə pambığın əkilməsindən sonuna qədər olan xərci bir deyil. 1 hektar yerin əbəl axır, pambıq, dərən yığıb, ora verməyin xarcı 1500-1600 manat. 1500-1600 manatı zəhmət olmasa xırdalayın. 70 manata şumladı. 1 hektar yeri 70 manata 70 şumladı. manata şumladı. Barajda çəkdirdim. 32 manat. Çəkdirdiniz, 100 manat. suvarma artı 100 manat. Suvarma artı çəkdirdi, 30 manat. Suvarma artı 30 manat. Aras qoydu. 60 manatda suvarma və ara. Əkinə doğru mala çəkilir. 2 dənə mala çəkir 62 manat. Bəli. Gəldi səpinə. Səpin. Hər bir hektara 25 kilo sigid səpilir. Bəli. 25 kilo sigidi 5 manat 80 köpüyə alır. Təqribən 150 manat. 150 manat. Sigidi səpdik. Sigidi səpən aqreqat var. 24 manata səpir hektar, 25 manat. Hər bir hektara səpinlə bahən amapoz verdi. 84 manat da verdi. 50 kilo. 100 kilo da verir. 168 manat. Birinci becərmə 350 manat. 350 manat. 350 manat götürək onu. Birinci becərmə getdi. Sonra yenə o silitr verdi. Silitr 210 manat. 25 manat silitr verən aqreqat. 25 manat baraza. Geçti iyunludur, 20'si 25'idi suyu koyduk üstüne. Birinci su gitti. Eğer kahvemiz düşürse, miz dermanı var. Hektara 22 manattan birini götürürsen, 22 manat sonra tökürsen, o zəhəmətini 200 kilo, o səpəndə 20 manata səpir. Ondan sonra bir gözlüyürük pambığın ikinci suyu. İkinci suda 40 manat. Evet. Hektara. Evet. Soflan hesabla, soflan dərmanı 42 manatlı hektara. İkinci sudan sonra zərər verici varsa yenidən 42 manat dərmana pul gedir. 22 Mart'ta şeye gel, 64 Mart. Səfən. Tam ağarandan sonra yarpaq tökücü dərman var. Pambığın yarpağının tökülməsi üçün də Dərmanla, dərmanla, səpən səpmə ilə birlikdə 42 42 manat Bəli. 1 hektara. 1 hektardan maşınla pambığın yığılması da 200 manat. 200 manat. Aşınması sağ olsun, zavod ötəfərmanı, vaxtı verir. Dövlət pambığın əkilməsi üçün nə qədər subsidiya verir? 19 köpü idi, hər bir tonun kilosuna. Opşi pambığımız gedir düşür, 99 köpüyə, 1 kilosu bilir. 1 hektara dediniz ki 1500-1600 manat fərq gedir. Yeri O var. 1500-1600 manatı MKT çəkir. Çəkir və. Keçən il nə qədər götürmüşdünüz? Keçənləri mən əkmişdim 4 hektar yer, 18 Bəli. ton pambıq vermişdim. 18 ton. Nə qədər qazanc götürmüşdünüz? Harasa 8 bin, 9 bin. Kifayət qədər dövlət dəstəyi var və bütün xərcləri də hamısını şirkətlər də ödəyir. Bu sahəyə kifayət qədər dövlətin həm marağı var, həm dəstəyi var.